Saçın ucuyan her mazal aman, nin aman aman, nin aman aman, sar gel. Aimes-tu la liberté? Voudrais-tu t'enfuir d'ici? Et puis revivra la vie. Marcus, sevda ah, Salimana, vermasa. Comment scier tous ces barreaux qui sont là, guise de rideau, je sais comment. İnsanda qeyri-səlis, düzüm ovqatı təəssüratı yaradan İçəri şəhər əslində kamil və mükəmməl şərq memarlığının çox nadir nümunəsidir. Bəzilərinin açıq səma altında unikal muzey adlandırdığı bu qədim şəhərdə sirlər, müəmmalar gizlənibdir. Gah içəri şəhər divarları arasından, gah da Lüksemburg, Paris, Vaşinqton və digər məkanlardan boylanan Toğrul Nərimanbəyov bu ziddiyyətli zamanda öz ilkinliyini qoruyaraq hər şeyə milliliklə bəşərlik kontekstindən baxır. Elə bunun nəticəsidir ki, onun əsərləri bütün dünyanı gəzib dolaşır və hərəsi bir sirdən, müəmmadan xəbər verir. Deyirlər, sənətkarın necə sənətkar olması, onun tərcüməyi halından və hansı yolları keçib gəlməsindən başlayır. Toğrul Nərimanbəyov
Zəngin tərcüməyə hal olan, təzadlı yollardan keçib sənətə gələn bir rəssamdır. Uşaqlıq və gənclik çağlarının bir hissəsini Azərbaycanda, müəyyən hissəsini Özbəkistanda və Litvada keçirən rəssam, sözün həqiqi mənasında həyatdan çox şey görüb götürmüşdür. Azərbaycanda və Özbəkistanda şərq miniatür sənətinin cazibədar epik major ahəngi onun uşaqlıq yaddaşında dərin izlər buraxmışdır. Litvada isə qarşısında başqa bir dünya açılmışdı. O, burada qərbə məxsus barokko üslubunun təmtərağı və qotika arxitekturasının sərtliyi ilə qarşılaşmışdır. Vilnüsda rəssamlıq institutunda oxuyarkən, Delacroix sənətinə xas olan romantik gözəlliyə, Giotto əsərlərindən süzülüb gələn səmimiyyətə, Rembrandtda tragik vüsətə, Cezanne'da rəssam fikrinin ifadə dəqiqliyinə valeh olmuşdu. Çox təbii ki, bütün bunlar gələcəkdə onun dünya miqyaslı bir rəssam kimi yetişib formalaşmasına təkan vermişdir. Sudba takaya slojilis, što otets... Talə belə gətirmişdi ki, atam gimnaziyanı bitirdikdən sonra 20-ci illərdə Azərbaycan hökuməti tərəfindən Fransaya təhsil almağa göndərilmişdi. O, Tuluza'da oxuyaraq mühəndis elektrik ixtisasına yiyələnmişdi. Elə anamla da orada tanış olmuşdu. Anam Fransanın cənubunda yaşayırdı. Əgər belə demək mümkünsə, o əslən məşhur Qaskondan idi. Bu ərazi İspaniya sərhədində yerləşən Beatriz, Po, Prini dağları həndavərindədir. Bax, anam Fransanın belə bir bölgəsindəndir. Nəysə, atamla anam bir-birlərini görüb sevdilər və Fransada, Cayenne-də mənim böyük qardaşım Vidadi dünyaya gəlib. Günlərin bir günü atam anama deyir, mən mütləq atamın yanına getməliyəm. Ola qardaşım Vidadini də götürüb Parisdən gəmi ilə Sovet İttifaqına yollanırlar. O vaxt orada çox sərt vaxtlar idi. Rusiyada inqilab olmuşdu. Gəmi İstanbula çatanda, onlar Odessadan gələn başqa böyük bir gəmi ilə rastlaşırlar. O, Rusiya mühacirlərini qərbə aparırdı. Həmin gəmidə bir knyaz mənim atamı tanıyır və deyir ki, Fərman, oralara getmə. Otur bizim gəmiyə və yenidən qayıt Fransaya. Qayıtmasan, başın belalar çəkəcək. Atam knyazın dediklərinə məhəl qoymur. Öz doğmalarının görüşünə tələsir. Bakıya çatanda heyrətindən donub qalır. Bir vaxtlar Bakının general-qubernator olmuş babası Əmir bəy ev dustaq edilmiş, bəzi doğmaları isə sürgünə göndərilmişdi. Bax, belə bir ab-havada atamla babam görüşürlər. 1930-cu ildə mən Bakıda anadan oldum və atamın, anamın dediyinə görə babam Əmir bəy məni görüb öpdü. Qısa müddətdən sonra isə dünyasını dəyişdi. Sonra atam Bakıda işləməyə başladı. O, məhsul işçi kimi dövlət layihə idarəsində çalışırdı. Onun layihələri əsasında elektrik stansiyaları tikilirdi. Əlbəttə ki, o vaxtlar ona qarşı danoslar yazırdılar, üstünə çirkə batırdılar. Onda çox adamları ədalətsiz olaraq heç nəyə görə həbs eləyir, uzun müddətli həbs cəzası kəsir və Sibirə göndərirdilər. Atam da həbs elədilər, ona 5 il verdilər. Və Sibirə, Marinski vilayətinə göndərdilər.
Mənsə anamla birlikdə qaldım. Bir qədər sonra anamı da həbs etdilər. Onu keşlə həbs düşərgəsində apardılar. Anam hayküy salıb məni də özü ilə götürdü. Axı o əcnəbi ölkə vətəndaşı idi. Həbs düşərgəsində olanda mənim məktəbə getmək vaxtım çatdı. Anamın təkidi ilə həbs düşərgəsinin rəisi məni 132 sayılı məktəbə aparıb qoydu. Beləliklə, mən oxumağa başladım. Bir az sonra anamı yatapla əvvəlcə Kustanaya, sonra isə Qaraqandaya apardılar. Müharibə qurtarandan sonra isə anama yalnız Səmərqənddə yaşamaq icazə verildi. Çünki onda Bakı bağlı, yəni qapalı şəhər idi. O vaxtlar mən artıq rəssamlıq məktəbində oxuyurdum. Günlərin bir günü anamı görmək üçün Səmərqəndə getdim. Mən Səmərqəndi, bu qədim Teymurlənk mədəniyyətinə məxsus memarlıq abidələrini gördüyüm üçün Tanrıya çox minnətdaram. Toğrul Nərimanbəyov böyük sənətə ötən əsrin 50-ci illərində diplom işi olan Baltik Balıqçılar adlı əsəri ilə gəlmişdi. O vaxt incəsənət özünün ən yaxşı inkişaf dövrünü keçirirdi. Yeni yaradıcılıq cərəyanları, təzə axtarış meyilləri yaranmışdı. Rəssamların bəziləri realizm üslubunda, bəziləri isə sərt, poetik və digər yönlərdə yaradıcılıq axtarışları aparırdılar. Toğrulun yaradıcılığında şərqlə qərb sənətinin sintezi xüsusi üstünlük təşkil edirdi. Onun əsərlərində şərq miniatür sənətinə məxsus gözəl dekorativlik, qərb incəsənətinə xas intellektuallıqla harmonik vəhdət təşkil edib, bu əsərlərin hərəkət verici qüvvəsinə çevrilirdi. Gözləmək olardı ki, hamı Toğrulun yeni görümdə olan, amma nahamar görünən bu əsərlərini ilk baxışdaca sevib dəyərləndirəcək və onları zamanın fövqündə duran nadir sənət nümunələri hesab edəcəklər. Lakin tamamilə əksin oldu. Çoxları bunu əllaməçilik, mücərrəd sənət cərəyanının təsirinin təzahürü kimi qiymətləndirdilər. Hətta bəziləri dodaq büzüb Toğrulu qınadılar. Milli zəmindən uzaqlaşmış, cızığından çıxmış rəssam adlandırdılar. Amma Toğrul bunların heç birinə məhəl qoymadı. Ürəyinin hökmü ilə özü istəyən kimi işlədi. Мне всегда нравился французский романтизм. Mənim həmişə fransız romantizmindən xoşum gəlib. O zaman hələ lap balacalığımda Eugène Delacroix, sonra Courbet, Gustav Courbet mənim ən sevimli rəssamlarımdan olub. Mən sezanizmlə də çox maraqlanırdım. Ona görə də sezanizmi öyrənməyə başladım. O vaxtlar Avropa rəssamları da sezanizmi məktəbindən bəhrələnirdilər. Elə bunun nəticəsidir ki, o dünya rəngkarlıq mədəniyyətinin inkişafına çox böyük təkan verdi. Buna səbəb, dünya rəssamlarının yeni sənətin yeni üsulları ilə silahlanmaları oldu. Düzdür, sezanizm mənim yaradıcılığımda da mühüm rol oynayıb. Amma mənim inkişafımda Azərbaycanın milli incəsənətinin, şərq mədəniyyətinin öyrənilməsi daha böyük rol oynayıb. Mən Təbriz miniatür sənətini, Çin və Yapon incəsənətini çox xoşlayıram. Əlbəttə, mən bütün bunları Azərbaycan incəsənəti sahəsində dərk eləmişəm. Bunu hələ Səmərqənddə yaşayarkən, Timurlənk dövrünün mədəniyyət abidələrini görəndə anlamışam. Səmərqənddə yaşayanda və Teymurlənk dövrünün mədəniyyət abidələrini görəndə bu şedevrlərinin yaranmasında Azərbaycan memarlarının və rəssamlarının da iştirak etdiyinin şahidi oldum. Hiss etdim ki, buradakı unikal mozaikaların müəllifi Naxçıvandan, Gəncədən olan istedadlı Azərbaycan rəssamlarıdır. Onların öz imzaları olan işləri ilə tanış oldum. Əlbəttə, bu çox dəyərlidir. Вот это очень ценно.
Onun əsərlərinə baxışlar həmişə bir mənalı olmadığı kimi, özünə də münasibət ziddiyyətli olmuşdur. Həddən ziyadə kübar və elitar görkəmi olan bu sənətkar, çox vaxt həm vətənlərimiz tərəfindən, xalqın içindən, alt qatından çıxmayan, onun dərslərindən, adət-ənənələrindən xəbəri olmayan sənətkar kimi qavranılır. Amma əslində belə deyil. Toğrul, uşaqlıqdan xalqın içində olan, onun dərslərini, adət-ənənələrini içəridən, alt qatdan görən və onları milliliklə bəşəriliyin sintezində verməyi bacaran bir sənətkardır. Bu keyfiyyət demək olar ki, onun bütün əsərlərində, xüsusilə Buzovnada Bayram, Muğam və Musiqiçilər əsərində olduqca güclüdür. Həmin tablolarda milliliklə qədimlik, müasirliklə bəşərlik sıx vəhdətdə verildiyindən həmişə koloritli, baxımlı və yeni görünür. Onda elə bir dövr idi ki, incisənətdə sosialist realizmi kimi bir istiqamət üstünlük təşkil edirdi. Həm də rəssamların qarşısına səyyar sərgiçilər kimi siyasi bir məsələ həyata keçirmək vəzifəsi qoyulurdu. Başa düşürsünüz, bu nə deməkdir? Bizim isə o vaxtlar daim yenilik, tərəqqi axtaran bütün gənclər kimi əsas diqqətimiz fransız avantqard incisənətinin öyrənilməsi yönünə istiqamətlənmişdi. Paul Cézanne, Van Gogh, Claude Monet, bir sözlə, bütün impressionistlər, ekspressionistlər, gənc rəssamların sevimli kumirləri idi. Rus avantqard incisənətində də diqqəti çəkən proseslər gedirdi. Bu işdə kərpic valet rəssamlıq cərəyanı xüsusi rol oynayırdı. Bu cərəyan Moskvada yaradılmışdı. Amma Sankt-Peterburqda da sürətlə inkişaf eləyirdi və orada onun ətrafında çox istedadlı rəngkarlar toplaşmışdı. Maşkov, Kançalovski, Lintulov və onlarla başqaları bu cərəyanın aparıcı üzvləri idi. Onlar çox güclü mövqeyə malik idilər. Demək olar, fransız avantqardı ilə eyni səviyyədə dururdular. Fikir vermişəm, oranın yaradıcılıq nümunələri İndinin özündə də həm Rusiyada, həm də bütün dünyada çox yüksək qiymətləndirilir. Güc tapıb mənə yaxın olan bu cərəyanın yaradıcılıq nümunələrini öyrəndim. Bu mənə, mənim yaradıcılıq inkişafıma olduqca böyük təsir göstərirdi. Sənət bilicilərinin fikrincə, Toğrulun çoxqatlı yaradıcılığı öz başlanğıcını, əvvəli biri vardı, biri yoxdu, sonu göydən üç alma düşdü, biri sənin, biri mənim, biri də kənarda dayanıb istəmirəm deyənin sözləri ilə bitən nağıllardan, sehirli əfsanələrdən götürülmüşdür. Elə buna görə də bu əsərlərin hamısı Azərbaycan xalqının milli xüsusiyyətlərini, adət-ənənələrini, məişət tərzini, psixologiyasını özündə əks etdirən, axırı xoş sonluqla qutaran əfsanə və nağıllara bənziyir. Əfsanə və nağıllarda olduğu kimi, Toğrulun bir çox tablolarında, xüsusilə nağıllar aləmində monumental divar rəsmində, həqiqətlə əfsanənin, təfəkkürlə təxəyyülün, sevinclə kədərin, yumurla ağrının bir-birinə qaynayıb qovuşduğu hikmət aləmi, İşığın qaranlıq, ədalətin haqsızlıq, həyatın ölüm üzərində qələbə təntənəsi ilə üzləşirsən. Bu ovqatı anarın Dədə Qorqud. Rəsul Rızanın vaxt var ikən. Eləcə də Azərbaycan xalq əfsanələri kitablarına çəkdiyi illüstrasiyalarda qabarıq hiss edirsən. Totalitar rejimin hökm sürdüyü dövrlərdə təsviri sənətin böyük çətinlikləri vardı. Rəssamlar belə çətinliklərlə tez-tez üzləşirdilər.
Yadımdadır, bir dəfə Moskvada Qafqaz ətrafı Respublika rəssamlarının çox böyük və məhsul bir sərgisi açılmalı idi. Bu sərgidə Azərbaycan, Gürcüstan və Ermənistan rəssamlarının əsərləri nümayiş etdirilirdi. Mən bu sərgiyə çox yaxşı əsərlərimlə gəlmişdim. Sərginin açılışında keçmiş Sovetlər Birliyinin siyasi büro özvülüyünə namizəd SSR Mədəniyyət Naziri Yekaterina Furtseva da iştirak etməli idi. Bu an gəlib çatdı. Hərbi orkestrin sədaları altında o öz maşınından düşüb, sərgi salonuna daxil oldu. Mənim əsərlərim diqqəti çəkən yerdə asıldığına görə düz gəlib onların yanında dayanıb, ötkəm səslə dedi, yoldaşlar, sosializmə gedən yol Toğrul Nərimanbəyovun çəkdiyi əsərlər yolu ilə gedə bilməz. Mən buna yol verə bilmərəm və verməyəcəm də. Hamı təşviş içində susurdu. Nə onun komanda üzvlərindən, nə də sərgi iştirakçılarından danışan vardı. Elə bu vaxt sərgini təşkil edən heyət üzvləri arasından bir nəfər rəssam cəsarətlə irəli yeriyib, ötkəm səslə dedi. Sən kimsən? Bizim rəssamlar ittifaqındansan. Bu bizim sərgidir. Biz nə istəyirik, onu da təqdim edirik. Siz düz hərəkət etmirsiniz. Sizin bizim milli mədəniyyətə qarışmağa haqqınız yoxdur. Mədəniyyət naziri Yekaterina Furtseva əsəbləşib ötkəm səslə dedi. Onu rədd eləyin, oradan çıxarın. Bu vaxt mədəniyyət nazirinin mavini Vladimir İvanoviç Popov məni görüb Yekaterina Furtsevaya barəmdə məlumat verməyə başladı. Yekaterina Aleksandrovna, bilirsiniz bu hansı Nərimanbəyovdur? Yadınızdadır, bir vaxtlar mən Fransanın mədəniyyət naziri Anri Malero ilə birlikdə Bakıda onun emalxanasında olmuşdum. Anri Malero onun yaradıcılığını çox bəyənib, çox məmnun olmuşdu, hətta onu Fransaya dəvət eləmişdi. Yekaterina Furtseva bunları eşidib sakit səslə ətrafındakilara dedi. Onda gedək. Beləliklə o məndən əl çəkdi. Əgər əl çəkməsəydi, əsərlərim sərginin ekspozisiyasından götürülüb, haqqımda çox pis fikir formalaşacaqdı. Uzun müddət yaradıcılıqdan kənarda qalıb, tədricən formadan düşəcəkdim. Öncə qeyd etdiyimiz kimi, Toğrul Nərimanbəyov xalqın içindən çıxan, onun nağıl, dastan və əfsanə yaddaşına yaxından bələd olan bir rəssamdır. Elə bunun nəticəsidir ki, onun əksər əsərlərində İgid Məlik Məmmədlə, güclü amma ağılsız divlə, xeyrxax Simur quşu ilə, eləcə də bütün çətin vəziyyətlərdən asanlıqla çıxmağı bacaran tədbirli cırtdanla, sir, müamma rəmzinə çevrilmiş narla üz-üzə dayanırıq. Bəli, Toğrul Nərimanbəyov bunların hamısını, narı isə xüsusi özəl bir sevgi ilə, özü də iri görümdə tablolarında təsvir etməyə xoşlayır. Buna görə də artıq nar Toğrul Nərimanbəyov yaradıcılığında əbədi bir rəmzə çevrilib. Sual olunur, görəsən narı bütün əsərlərində rəmzə çevirməkdə rəssamın fikri, məqsədi nədir? Bəlkə o bununla nağıllarımızda, əfsanələrimizdə, dastanlarımızda tez-tez boy göstərən torpağımızın bu fenomenal meyvəsini bir sir, müamma və yaxud həyat iksiri, birlik, güc, qüvvət mənbəyi olduğu fikrini əlvan rəng çalarları ilə gerçəkləşdirməkdir. Bəli, bu həqiqətən də belədir. Prinsip mayvo tvorchestva. Это Mənim yaradıcılığımda nar yalnız rəsm deyil. O həm də yaradıcılığımın prinsipi, gücüdür. Mən bir rəssam kimi narla tamaşaçıya rəng, forma, enerji, hərəkətin ekspresiyası, təsiri ilə doping, güc vermək istəyirəm. Nar bütün bunları həm çalar, həm həcim, həm də məzmun etibarı ilə özündə daşıyır. Mən nar rəsmi çəkəndə istəyirəm ki,
tamaşaçı ondan bir növ nar şirəsi içdiyi kimi həzz alsın. Bu onun üçün həyat çeşməsi olsun. İndi gördünüzmü? Mən bu meyvəni nəyə görə sevib rəsm edirəm. Rəssam Toğrul Nərimanbəyov çoxçalarlı yaraclığında janrlardan heç birinə müstəsna əhəmiyyət, xüsusi üstünlük vermir. Böyük istedada malik olduğu üçün təsviri sənətin bütün janrlarında yüksək peşəkarlıq nümayiş etdirib qiymətli nümunələr yaradır. Mənzərə, tarixi etnografik, məişət mövzulu əsərlərində o, ən çox xalq həyatını, məişətini, tarixini və etnografiyasını araşdırıb vəsf edir. Həmin əsərlərdən açıq aydın hiss edilir ki, bu torpağa, bu xalqa rəssamın sevgisi hüdudsuzdur. Onun üçün Azərbaycan təkcə Bakı deyil, həm də uzaq bölgələrdir. Onlara yaraşıq verən gözəl meşələr, çaylar, çəmənliklərdir. Bu gözəlliklərə içərdən baxan rəssam, əsərlərində rənglərin ecazkar dili ilə bu yerləri görməyənləri inandırmağa çalışır ki, dünyanın ən gözəl yeri onun vətənidir. Universal yaraclı keyfiyyətlərinə malik olan Toğrul Nərimanbəyovun teatr dekorasiya rəssamlığı sahəsindəki uğurları da diqqətə layiqdir. O, 1969-1980-ci illər arasında Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrı səhnəsində tamaşaya qoyulmuş 5 baletin, 1 operanın səhnə dekorasiya tərtibatını və geyim eskizlərini gerçəkləşdirmişdir. Rəssamın Qara Qarayevin 7 Gözəl, Fərəc Qarayevin Qobustan Kölgələri baletlərinə, Fikrət Əmirovun Sevil operasına, Nəsimi, Nizami, Min Bir Gecə baletlərinə verdiyi dekorasiya və geyim eskizləri olduqca milli, bəşəri və baxımlıdır. Buna səbəb Toğrul Nərimanbəyovun peşəkar musiqiçi olması, sintetik teatr sənətində musiqi ilə rəngin obraz bütövlüyünü vəhdətdə vermə bacarığıdır. Voudrais-tu t'enfuir d'ici? Для меня было большим счастьем для развития моего творчества. Azərbaycan hökumətinə Heydər Əliyevin rəhbərlik etdiyi dövrlər mənim yaradıcılıq həyatımın ən xoşbəxt günləri idi. O incəsənətə çox böyük diqqət yetirirdi. Heydər Əliyev hansı rəssama hansı tapşırığı verməyi çox yaxşı bilirdi. O, həmişə mənim yaradıcılığımı səhnə sənətinə, divar rəssamlığı istiqamətini yönəltməyə çalışırdı. Vaxtlar mən bəstəkar Fikrət Əmirovun Min Bir Gecə baletinin səhnə tədribatını vermişdim. Bir dəfə bizim yaradıcı qrupla görüşəndə dedi, Toğrul, sənin monumental rəssamlığın çox xoşuma gəldi. Sənin çox böyük potensial imkanların var. Gərək sən diqqəti çəkən yerlərdə monumental divar rəsmləri yaradasan. Qoy uşaqlarımız bu nəhəng təbii əsərləri görüb, onların təsiri altında estetik tərbiyə alsınlar. O, bunları dedi və həm də lazımı şərait yaratdı. Beləliklə, mən bir neçə il ərzində həm dövlət kukla teatrında, həm keçmiş Moskva mehmanxanasında və həm də Milli Məclisin fayesində müxtəlif ovqatlı, möhtəşəm divar rəsmləri yaratdım. Bilirsinizmi, belə böyük işləri rəssam heç vaxt böyük kömək olmadan gerçəkləşdirə bilməz.
Mənim xoşbəxtliyim onda idi ki, belə böyük bir köməyim vardı. Bugün həmin ənənəni hörmətli prezidentimiz İlham Əliyev davam etdirir. Bu işdə Mehriban xanım da böyük rol oynayır. Mehriban xanımın da incisənətə, incisənət xadimlərinə əlindən gələn köməkliyi eləyir. Elə bunun nəticəsidir ki, musiqi sənətimizin brilliant qaşı olan muğam sənətimiz gündən günə çiçəklənib inkişaf eləyir. İnanıram ki, bu xeyirxah iş getdikcə böyük vüsət alacaq və incisənətimiz bütün dünyanı fəth eləyəcək. Hələ gənc yaşlarından Toğrulun divar rəssamlığına böyük maraq olub. Amma o, bu işlə cavan vaxtı deyil, çox sonralar, daha dəqiq desək, artıq Kətanın onun fantaziyasına darısqallıq etdiyi vaxtlarda məşğul olmağa başlayıb. Özü də öncə dediyimiz kimi, bu istiqamətdə ilk uğurlu işi Dövlət Kukla Teatrının fayəsini bəziyən Nağıllar aləmində monumental əsər olub. Sonralar rəssamın bu yöndə başqa mühtəşəm divar rəsmləri də meydana gəlib. Bu baxımdan uzun müddət keçmiş Moskva Mehmanxanasının fayəsini bəziyən Aşığın mahnısı, eləcə də Milli Məclisin fayəsinə həkk edilmiş Şəklən doğma yurdum mənim monumental əsərləri xüsusilə diqqətə layiqdir. Rəssamın rəngkarlıq nümunələri kimi divar rəsmləri də öz başlanğıcını folklordan alır. Məhz elə bunun nəticəsidir ki, folklora məxsus sadəliklə səmimiyyət, hikmətlə müdriklik, xəlqiliklə müasirlik bu möhtəşəm divar rəsmlərində harmonik vəhdət təşkil edib, onların hərəkət verici qüvvəsinə çevrilib. Heydər Əliyev mənim yeni divar rəsmimlə tanış olanda dedi, sən mütləq öz əsərlərinlə İçəri şəhərin tarixini yaratmalısan. Ulu öndərin sən İçəri şəhərin tarixini yaratmalısan ideyası mənə əməlli başda inam və güc verdi. Artıq o vaxtdan bu ideya ətrafında düşünürəm. Hətta bu proyektlə əlaqədar xeyli eskizlər də eləmişəm. Çünki bu mövzu mənim ürəyimi isidən, mənim xoşuma gələn mövzudur. Həm də İçəri şəhərin təsviri sənətdə özünə əbədi yer tapması bir növ Azərbaycanın əbədi varı, dövləti deməkdir. Çünki indi dünyanın elə bir xalqı, elə bir milləti, elə bir şəhəri yoxdur ki, yaşadıqları şəhərin mərkəzində qədim şəhər yerləşsin. Və günü bugün, bu qədim şəhərin qorunub saxlanması, daha da zənginləşdirilməsi üçün xüsusi diqqət, qayğı və çoxlu vəsait sərf edilir. Mənim uşaqlığım İçəri şəhərdə keçib. 13-14 yaşlarıma kimi burada yaşayıb, ilk əsərlərimi də qala divarları arasında çəkmişəm. Vaxtı ilə mən burada Şirvanşahlar sarayını, onun ətraf ərazisini dönə-dönə kətan üzərinə köçürmüşəm. Bugün mənim yaradıcılıq emalxanam da burada yerləşir. Gənclik çağlarımda olduğu kimi, indi də İçəri şəhəri çəkməkdən doymuram. Güman eləyirəm ki, Amerikanın Boston şəhərində olduğu kimi, Bakının İçəri şəhərində də mənim bu qədim şəhərin təsvirinə həsr etdiyim saysız-hesabsız əsərlərim toplanmış muzey yaradılacaq. Çünki bu mənim yox, məndən daha çox ulu öndərimiz Heydər Əliyevin arzusu idi. Toğrul dünyaya nağıl, əfsanə gözü ilə baxdığına görə, onun əsərlərində əndazədən çıxma, şişirtmə, ironiya, rəng parlaqlığı və təmizlik xüsusi üstünlük təşkil edir. Onun tablolarında narlar da, digər meyvələr də, hətta adamların gözləri də çox iri görümdə təsvir edilmişdi. Bunun əksinə olaraq, bəzi əsərlərində ironikləşdirilmiş, stilizə və deformasiya olunmuş insan obrazları çox xırda və sadəlik verilmişdi.
Elə buna görə indiyə qədər onun yaraşlığına bir mənalı baxılmır. Həmişə söz-söhbət müzakirə obyektinə çevrilir. Bəziləri onun bu ifadə yönünə hoqqabazlıq, millətə yuxarıdan baxmaq, bəziləri isə rəssamın bu üsulla xalq qavrayışının kristal təmizliyinə, təbiiliyinə nail olması kimi baxılır. Fikrimizcə ikincilər daha haqlıdırlar. Doğrudan da öz əsərlərində ənənə ilə müasirliyi, milliliklə bəşəriliyi, şərq zərifliyi ilə qərb intellektuallığını bir-birinə qovuşduran Toğrul Nərmənbəyev yaraclığının dadı, duzu, gözəlliyi və bənzərsizliyi də elə bundadır. Təsviri sənətin tarixindən bizə yaxşı bəllidir ki, Fransa rəssamları həmişə avantqardist olublar. Amma onların kəşflərinin başqa xalqları götürüb inkişaf etdiriblər. Çünki yeni axtarışlar ardınca gedən fransızlar bunu yerbəyer etməyə özlərində güc tapa bilməyiblər. Başqa xalqlar, məsələn, italyanlar, almanlar o saat onu mənimsəyib özününküləşdiriblər. Mən Fransada yaşadığım ilk gündən açıq aydın hiss eləyirəm və görürəm ki, bir vaxtlar onlarda olmuş böyük sənət və sənətkarlıq artıq yoxdur. Baxmayaraq ki, dəb sahəsində, poliqrafiya, memarlıqda müəyyən görkəmli, aparıcı sənətkarlar var, amma nədənsə onlar spesifik olaraq rəngkarlıqda bu ənənələri itirirlər. Əgər unutmamısınızsa, bir zamanlar bu ənənələr onlarda ən yüksək, ali səviyyədə idi. Tam aydınlığı ilə görürəm ki, rəngkarlıq sənəti artıq televiziyaya keçib. Televiziya rəssamları effekt yaratmaq üçün şüşə borucuqlarla, daha nələrlənsə, nə isə etmək barədə düşünürlər. Amma bu artıq rəngkarlıq deyil. Başa düşürsünüz. Bu rəngkarlıq deyil. O, heç bir estetik zövq mənbəyinə çevrilə bilməz. Yenə təkrarlayıram. Bu aldadıcıdır. Bu gəncləri əsl yaradcılıq və yenilik axtarışına maraqdan, həvəsdən məhrum eləyir. Məsələ bunun məntiqi nəticəsidir ki, indi çağdaş dünya rəssamlığında insanları öz istedanının gücü ilə fəhd eləyən Leonardo da Vinci, Rafael, Tisian, Renoir, Van Gogh, Rembrandt, Cézanne kimi rəssamlar yoxdur. Свою отдачи. Рәссам Тоғрул Нәриманбәев böyük istedada, zəngin yaradıcılıq potensialına malik bir sənətkardır. O ayrı-ayrı vaxtlarda həm rəngkarlıq, qrafika, həm də divar və balet teatrı rəssamlığı sahəsində böyük uğurlar qazanmışdır. Ölkəmizdə, keçmiş sovetlər məkanında yaxın uzaq xaricdə dəfələrlə fərdi yaradıcılıq sərgiləri açılmışdır. Əsərləri nüfuzlu muzeylərə düşmüşdür. Zaman keçdikcə, baskılar və məhdudiyyətlər götürüldükcə, böyük potensial imkanlara malik rəssamın yeni yaradıcılıq qatları üzə çıxmağa başlamışdır. İlk öncə mətbuatda şeirlərini çap etdirmişdir. Sonra, daha dəqiq desək, ötən əsrin sonlarından başlayaraq, maraqlı konsert proqramları ilə nüfuzlu səhnələrdə görünmüşdür. Onu rəssam kimi sevənlər, bundan sonra müğənni kimi sevib dəyərləndirməyə başlamışlar. Dura bilmem mən sənsiz.
Я не люблю дилетантизма. Мен дилетантизмі севмірем. Hiçbir sahədə qəbul eləmirəm. Hesab edirəm ki, əgər hansısa incəsənət növü ilə məşğulsansa, istər rəngkarlıq, ya hekəltaraşlıq, ya vokal, ya da poeziya olsun, onda bu həmişə müasir axtarışların zirvəsində olmalıdır. Və peşəkar rəssamların bütün imkanlarını ifadə etməlidir. Buna görə də mən rəssamlıq təhsili almaq üçün Vilnusa gələn gündən həm Rəssamlıq Akademiyasına, həm də konservatoriyaya getdim. Sonralar Bakıda, Moskvada, Bostonda, New Yorkda, Lüksemburgda və Parisdə olanda da belə edirdim. Rəssamlıqla yanaşı, vokala da xüsusi önəm verirdim. Həmişə özümü formada saxlamağa çalışırdım. Soruşa bilərsiniz, mən niyə vokala bu qədər ciddi önəm verirəm və onu sevirəm? Çünki bu çoxlu, tapmacaları olan xüsusi bir sənətdir. Bəli, daim tapmacaları olan sənət. Həyatın qəribə, maraqlı bir fəlsəfi qanunu var. Sən nə qədər ki, hansısa sirri açmaqla məşğulsan, deməli, yaşayırsan. Əgər artıq hər şeyi dərk eləmisənsə, onda yaşaya bilməzsən. Xatırladım ki, insan sirləri dərk etmək üçün yaşayır. Məhz bu maraq insanı həyatda hərəkətə gətirir, irəli aparır. Mənim üçün də vokal budur. Nə qədər ki, bu sahədə hər şeyi dərk eləməmişəm, hesab elə ki, mən yaşayıram və yaşayacam. Özünüz çox yaxşı bilirsiniz ki, mən rəngkarlığa həyatımın çox hissəsini həsr eləmişəm, çox iş görmüşəm. Bu daha konkret, daha dünyavi yaradcılıqdır və rəngkarlıqda mənim üçün tapmaca daha azdır. Mən o qədər çox işləmişəm ki, artıq bilirəm, əgər buradan başlayıb, orada bitirsəm necə olacaq. Amma vokalda bunu bilmək çətindir. Ona görə də bugünkü gündə vokal məni çox özünə çəkib maraqlandırır. Əsrin 80-ci illərinin axırlarında Toğrulun şəxsi həyatında gözlənilməz təbəddülatlar baş vermişdir. Bunu yaxınlarından gizlətsə də, portretini çəkdiyi parapsixoloq Tofiq Dadaşovdan gizlədə bilməmişdir. O qətiyyətlə bildirmişdi: "Məşhursunuz, daha məşhur olacaqsınız, amma böyük çətinliklə üzləşəcəksiniz. Vətəndən uzaq düşüb bütün dünyanı dolaşacaqsınız." Belə də oldu. Bu söhbətdən xeyli sonra o ailəliklə Moskviya, sonra Amerikaya, oradan da Lüksemburqa və Fransiyaya köç etdi. Böyük çətinliklərlə üzləşsə də güc tapıb Parisdə qərarlaşa bildi. Hətta bu şəhərin nüfuzlu sərgi salonlarından birində, Convert de Cordelier sərgi salonunda möhtəşəm fərdi yararlıq sərgisini açdı. Rəssamın 43 əsərindən ibarət olan bu sərgi, dünya mədəniyyət mərkəzlərindən biri hesab etdiyimiz Parisdə
böyük əks-səda doğurdu. Bu, heç də səbəbsiz deyildi. Çünki Azərbaycan bütün gözəllikləri ilə bura, bu sərgi salonuna köçmüşdü. Bəli, Toğrul harda yaşamasından asılı olmayaraq, möhkəm tellərlə Azərbaycana bağlı sənətkardır. Bu səbəbdən də kökündən qorxmur və əsərlərində daim Azərbaycan ruhu çağlayır. Я знаю, что художник, он несет справедливость в мире. Рәссам бу дөньяда әдәләт ташыйыз кимі таныр. İstər yaradıcılığın, istərsə də yaşın sahəsində böyük həyat təcrübəsi qazanmısansa, onda hiss eləyirsən ki, həyatının son damlasına qədər ədalətə, öz xalqının ənənələrinin, mədəniyyətinin qorunmasına düzgün münasibətə həsr eləmsən. Çalışmalısan ki, bu mədəniyyət bütün xalqların nailiyyətlərinə çevrilsin, dünya mədəniyyətinə daxil olsun. Çünki o, buna layiqdir. Əgər xatırlayırsınızsa, bir zaman muğamlarımız qəbul edilmirdi. Bugün isə çiçəklənməkdədir. İndi dünyanın mötəbər konsert salonlarında muğamlarımız ucalır. Onu sevib qiymətləndirirlər. Amma muğam Azərbaycan xalqının yeganə dəyəri deyil. Bir çox başqa ənənəvi dekorativ sənət növləri də var. Bəli, indi incəsənət bütün dünyada böhran keçirir. Hələ bu sahədə qeyri-adi uğurlar yoxdur. Fikrimcə, incəsənətin kommersiya tərəfi onun inkişafına olduqca çox mənfi təsir göstərir. Bəli, sizin bu art biznes, bu art biznesiniz ətrafında rəssamların yaradcılığının yanlış qiymətləndirilməsi gedir. Mənə elə gəlir ki, incəsənətin inkişafı şərq mədəniyyətinin dərk edilməsi, açılması yolu ilə gedəcək. Şərq mədəniyyəti İran və Azərbaycanın bütün qədim miniatürlərinin açılması, eləcə də Çin, Yapon incəsənətinin dərindən öyrənilməsi dünya incəsənətinin inkişafına və çiçəklənməsinə təkan verəcək. Toğrul Nərimanbəyov hələ gənc yaşlarından təbiət vurğunu olub. Tələbə olanda da, məşhurlaşıb tanınanda da təbiətlə ünsiyyətini paralelləşdirib. Dostu və həmkarı Səttar Bəhlulzadə ilə birlikdə soraqları gəh Naxçıvandan, gəh Qubadan, gəh Göygöldən, gəh da Qarayazı tərəflərdən gəlib. Xaricdə yaşamasına baxmayaraq, O, yenə bu ənənəni davam etdirir. Parisdən Bakıya dönən kimi, onu tez-tez Azərbaycanın füsünkar təbiəti qoynunda görərsən. Po prirode, очень талантливый народ. Azərbaycan xalqı təbiətən çox istedadlı xalqdır. Çünki bu xalqın üzərində dayandığı torpaq, lap deyək ki, Bakı, Lənkəran ya da Qarabağ torpağı olsun. Bu torpaq qeyri-adi yaradcılıq enerjisi saçır. Bəlkə bu ona görə belədir ki, biz neft gölünün üzərindəyik. Bəlkə bu şualar oradan, torpağın altından gəlir. Mən Azərbaycanın gənc rəssamlarının əsərlərinə baxanda çox böyük yaradcılıq potensialı hiss eləyirəm. Amma bununla paralel bir çaşqınlıq da görürəm. Bu təbiidir. Çünki indi bütün dünyada elə bir çaşqınlıq var ki, hətta hər şeyi görmüş, hər şeyi bilən, tanınmış xalqlar belə, İtalyanlar, Almanlar, Fransızlar da çaşqınlıq içindədir. Onlar özlərinə hansısa istiqaməti, estetikanı seçə bilmirlər. İncəsənət növləri öz spesifikliyini itirib. Hər şey bir-birinə qarışıb. Bu məcrada bizim gənc rəssamlarımız da dolaşığa düşürlər. Onlar da özlərinə Azərbaycan xalqının ənənələrinə məxsus onların öyrənilməsinə əsaslanan qəti bir istiqamət seçə bilmirlər. Которая основана на изучении
традиции азербайджанского народа. Toğrul Nərimanbəyov bütün dünyada tanınan, sevilən, yaradıcılığına və əsərlərinə böyük maraq göstərilən rəssamdır. Elə bunun nəticəsidir ki, onun adı dahi rəssamlarla bir sırada Dünya İncəsənət Məlumat Ensiklopediyasına düşmüşdür. Ayrı-ayrı vaxtlarda ən yüksək fəxri adlara, keçmiş SSR-nin və Azərbaycan Respublikasının xalq rəssamı, eləcə də keçmiş SSR-nin və Azərbaycan Respublikasının Dövlət mükafatları laureatı adlarına layiq görülmüşdür. Dünyanın məşhur sənət adamları Andrey Molro, Çingiz Aytmatov, Mstislav Rostropoviç, Qara Qarayev, Ueno Mukato, İrin Lüdvik, Səttar Bəhluzadə, Fikrət Əmirov onun çoxçalarlı yaradıcılığını yüksək qiymətləndirmişdir. Çingiz Aytmatov onu dövrümüzün dahiyanə rəssamı, rəssamlığın özünü bir boy ucaldan sənətkar. Ueno Mukato isə əsərləri nəhəng musiqi notunu xatırladan rəssam. Öz torpağının gözəlliklərini böyük səxavətlə dünyaya göstərməyi bacaran istedadlı sənətkar adlandırmışdır. Mən dünyanın bir çox ölkələrində yaşamışam. Xanımım Sevil hər zaman mənim yanımda olub. Özdə daim şəxsi və yaradcılıq həyatımda yaxından iştirak edib. Məhz onun sayəsində mən indiyə qədər öz yaradcılıq fikirlərimi həyata keçirir və gələcəkdə də bunu davam etdirmək arzusundayam. Hə, bu yerdə çoxsaylı tamaşaçıların ardı arası kəsilməyən bir sualına da aydınlıq gətirmək istəyirəm. Onlar bilmək istəyirlər ki, ailədə mənim sənətimi davam etdirən oğuldan, qızdan kimsə varmı? Bəli, var. Oğlum François Amir Toğrul yaşca kiçik olmasına baxmayaraq rəssamlıqla çox maraqlanır. Ara-sıra müxtəlif övqatlı rəsimlər çəkir. Yaxşı fantaziyası, rəng duyumu var. Böyüyəndə isə bu sənətin dalınca getməsi onun öz seçimidir. Zaman-zaman Təbriz kimi Paris də Toğrulun xəyallar və arzular şəhərinə çevrilib. O, daim dahi Renoir'ın, Cezanne'ın, Gauguin'in, Delacroix və Courbet'in bir vaxtlar yaşayıb yaratdıqları bu qədim mədəniyyət mərkəzinə can atıb. Amma müəyyən obyektiv səbəblər üzündən bu istəyini reallaşdıra bilməyib. Tale elə gətirib ki, çox-çox sonralar Toğrul bu arzu və istəyini gerçəkləşdirmək üçün əlverişli imkan yaranıb. Genetik tellərlə həm Azərbaycana, həm də Fransiya bağlı olan rəssam indi öz sevgisini hər iki ölkə arasında bölüşdürməkdədir. Bu məqsədlə o ilin 6 ayını Bakıda, 6 ayını isə Parisdə yaşayıb yaradır. Necə deyərlər, o bir növ Pablo Picasso, Van Gogh, Amadeo Modigliani talelərini yaşayır.
Bu mövcud dünyamızı gəzdikcə, müxtəlif xalqların mədəniyyəti, incəsənəti ilə yaxından tanış olduqca, onların necə rəngarəng, təzə, maraqlı olduğunun canlı şahidinə çevrilirsən. Bəli, dünya xalqlarının mədəniyyəti özünə məxsusluğu ilə gözəldir. Mən həmişə belə düşünmüşəm və indi də belə fikirdəyəm ki, hər bir rəssam öz xalqına məxsus mədəniyyətin gözəlliyini açmalı, onun dərinliyinə getməlidir. Başqa xalqların mədəniyyətini təqlid edib, onun içində əriyib yox olmamalıdır. Yalnız belə olan tədqirdə, yəni sən öz milli sənətinlə, milli dəstxəttinlə dünya mədəniyyətinə unikal tövhələr verə bilərsən. Əlbəttə, bunun üçün bir ömür çox azlıq eləyir. Amma Tanrı tərəfindən verilmiş bir ömür çərçivəsində sən bunu edə bilsən, bu çox qiymətli olacaq. Sənin yaratdığın bu incə sənət sənin xalqının həyatında, yaradıcılığında hansısa səhifəni dolduracaq. Bu çox mühüm və gərəklidir. Gəh Bakının İçəri şəhərində və digər göşələrində, gəh da Parisin Mamparnas, Saint-Germain, Saint-Michel adlanan yerlərində görünən dünya şöhrətli rəssam Toğrul Nərimanbəyov indi Avropanın düz mərkəzindədir. Dünyaya şərqin və qərbin həm içindən, həm də çölündən baxan rəssam onun bütün təzadlarını, ağrı acılarını, kataklizmlərini və gözəlliklərini görür. Bunların bəzilərini ötəri rəsm etsə də, ən çox üstünlüyü gözəlliyin vəsfinə verir. Çünki çox yaxşı bilir ki, bugün təzadlı övqat yaşayan şərqdə, qərbdə, son nəhayətdə nəfəslərini dərib bu gözəlliklərə tapınacaqlar. Və onu genetik qan yaddaşının bəhrəsi olub, ecazkar gözəllik və musiqi ilə süslənmiş bu unikal əsərləri yaşadacaq.